Tek getdik. Ağdama səfərimiz zamanı növbəti dayandığımız məkan yenicə bünövrəsi qoyulan, təməli qoyulan Ağdamın bir nömrəli məktəbidir. Bu plakatdan da göründüyü kimi artıq təməl qoyma mərasimindən sonra 6 hektar ərazidə tikiləcək məktəb daha bir xoş bir məqam ondan ibarətdir ki, yaşıl rəngdə yazılar var və bildirilir ki, minalardan təmizlənib bu ərazi. Çox böyük bir ərazidir. Biz Ağdam azad olunandan sonra bura gəldiyimizdə demək olar ki, çox az bir yer var idi ki, hansı ki minalar olmayan ərazi olsun. Çox təhlükəli bir məkana çevrilmişdi bura. Təbii ki, ölkə olaraq, ilk olaraq minalardan təmizlənmə prosesi həyata keçirildi. Hələ də bu davam edir. Belə tikintilərin davam etdirilməsi üçün hazırda dediyim kimi bir nömrəli məktəbin tikiləcəyi məktəbin ərazisindəyəm. Ağdamda təhsilə nə qədər önəm verildiyini hər birimiz bilirik. Elə Ağdam ziyalısı Boran Əziz də bu barədə danışacaq. Boran müəllim, sizi bir daha təbrik edirəm. Bir elm adamı kimi bu cür gözəl məktəbin yenidən tikilməsi münasibətilə. Çox xoş bir haldır. Çünki məktəbsiz millətin gələcəyi ola bilməz. O baxımdan da bir nömrəli məktəb təkcə Ağdam şəhər üçün yox, Ağdam rayonu üçün çox xüsusi bir önəm daşıyırdı. Bu ilk növbədə bir nömrəli məktəbin rəhbərlərinin və orada çalışan çoxsaylı müəllimlərin işinə hədsiz dərəcədə məsuliyyətli yanaşması, onların öz sənətini sevməsi, yüksək peşəkarlığı və savadlılığı ilə bağlı idi. Ona görə də təsadüfi deyildi ki, təkcə şəhər adamlarının övladları yox, hətta Ağdamın kənarından olan adətən 8-ci sinifi bitirən uşaqlar da bu Ağdam bir nömrəli məktəbinə gəlirdi. Ağdam bir nömrəli məktəb demək olar ki, bütövlükdə Ağdam marifinin göstəricisi hesab oluna bilərdi. Buranın şagirdləri Respublikanın ən qabaqcıl ali məktəblərinə daxil olardı. Demək olar ki, hər 100 nəfər tələbənin, daha doğrusu şagirdin ali məktəblərə qəbul olma səviyyəsinə görə bir nömrəli məktəb digərlərindən fərqlənmişdi. Ağdam bir nömrəli məktəbinin şagirdləri təkcə Bakının deyil, o dövrdə Sovet İttifaqının ən müxtəlif şəhərlərində yüksək təhsil almış, oranı gözəl bir peşəkar mütəxəssis kimi fərqlənmə diplomu ilə qurtarıb nəinki Respublikaya qayıtmış, sonra da Azərbaycanı, Ağdamı və bir nömrəli məktəbi Respublikadan kənarda təmsil eləmişdi. Bir nömrəli məktəbin yetirmələri Respublikanın demək olar ki, elm, texnika, mədəniyyət, incəsənət sahəsində də özlərinin bilik və bacarığını göstəriblər və təkcə onlar bir nömrəli məktəbi qurtarmaqla fəxr eləmirlər. Eyni zamanda onlarla da bütün Ağdam cəmiyyəti fəxr eləyir və ona görə də bir nömrəli məktəbin yenidən təməl daşının atılması hər bir Ağdamlı kimi bizi də, hər bir nömrəli məktəbin yetirmələri, o cümlədən də Ağdamlı kimi bizi də çox sevindirir. Təşəkkür edirik və bir nömrəli məktəbin fəxri şagirdi, qızıl diplomla bitirmiş, hazırda müsahibim var. Zülfü müəllim, bu məktəb haqqında ən dərin xatirələr sizdə ola bilər. Necə hiss edirsiniz özünüzü? Yenidən bu məktəb bərpa olunur. Bilirsiniz, həqiqətən bugün mənim üçün ən xoş günlərdən biridir. Bugün biz Ağdam şəhər bir nömrəli məktəbinin təməl qoyulan yerdəyik. Mən 1965-ci bu məktəbi qızıl medaldan qutarmışam. Və həmin ildə bu vaxtı qaydı belə idi ki, medalla qutaran imtihanlardan birindən 5 aldı, soberləri vermirdi. Mən riyaziyyat yazılımını verdim, 5 aldım, sonra deyilə şifayını da verdim, orada bir fənd yazı, onu da verdim. Elə mi? Və işğala qədər mənim şəkilim bu məktəbin şərəf lövhəsində, bizim məzunlar lövhəsində qalırdı. İnanın, bir nömrəli məktəb. Adı da bir nömrəli idi və rayonda da bir nömrəli məktəb, bütün göstəricilər üzrə, onun şagirdləri, müəllim kollektivləri. Bizim direktorumuz Süleyman Zeynalovdur, sonra pedagoji institutunun direktoru oldu. İnanın, institutda bərabər bir məktəb idi və bugün burada mənim olmağım, o məktəbin təməl daşı qoyulan yerdə olmağım mənim üçün ən böyük qiymət, ən böyük hədiyyədir. Nə deyəmək, söz nə demək mümkün deyil. Allah qoysa, həmin məktəb, ondan da yaxşı bir məktəb uzalacaq.
ve onun şagirdleri yine Respublikamıza ses salacaklar. Teşekkür ederim. Ağdam'dan haber verdik size. Bir nömrəli məktəbin təməlinin atıldığı yerden. Buradan elə Ağdamlılara da demək istəyərdim ki, hazırda Ağdamlı tələbələr var, gələcək müəllimlər var. Baxın, çalışacağınız məkan bura olacaq. Ağdama büyük qayıdış nəticəsində övladlarımız da təhsillə təmin olunacaqlar. İlk olarak atılan adımlardan elə ilklərdən biri məktəbin tikintisiydi. Bu da dövlətin nə qədər təhsilə önəm verdiyinin göstəricisidir. Hələlik bizdən bu qədər, xəbər olan tələbatınızı real ödəyin.